bir çox soyuducularda meyvə-tərəvəz saxlamaq üçün xüsusi bölmələr mövcuddur. Araşdırma nəticəsində alimlər sübut ediblər ki, soyuducuların bu hissələrində 8000-ə dək bakteriya yaşayır. Bu göstərici çirklənmə normasını 750 dəfəyə dək keçir. Bəzi hallarda isə alimlər soyuducunun 1 kvadrat santimetrində 100 mindən çox bakteriyaya rast gəliblər. Bu bakteriyalara salmonella, listeriya və patogen bağırsaq çöpü bakteriyalarını misal gətirmək olar. Onların çoxalma səbəbi isə bitki mənşəli qidaların çürüməsi nəticəsində çoxalmaq üçün əlverişli mühitin yaranmasıdır. Ərzaq xarab olmağa başlayan kimi bakteriyaların da qatılıq dərəcəsi bir neçə min dəfəyə qədər artır. Buna görə də alimlər soyuducunun meyvə-tərəvəz saxlanılan bölməsini nəzarətdə saxlamağı və tez-tez təmizləməyi məsləhət görürlər. Onu da qeyd edək ki, tərəvəzləri soyuducuya yumadan da qoymaq olar. Amma bu zaman soyuducunu vaxtaşırı təmizləmək lazımdır. Ən az ayda bir dəfə meyvə tərəvəz bölməsini isti su və sabun məhlulu ilə yusaz, özünüzün və ailənizin təhlükəsizliyini təmin etmiş olarsınız.